Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Baxaq görək dünyada hansı maraqlı və eyni zamanda vacib tibb xəbərləri baş verib. Qızdırma qalxıbsa, özünüzü pis eləyirsinizsə, özünüz və yaxud da yaxınlarınız titrəmə varsa, soyuqdursa, sadəcə soyuq olub, keçər birazdan evdə müalicə eləyim deyirsinizsə, inanın ki, özünüzü də, doğmalarınızı da çox böyük risk altına alırsınız. İndi izləyəcəyiniz hekayədə ana öz övladını sadəcə məsuliyyətinə görə xilas eləyib. Bircə gün qalsaydı evdə, uşağımı itirərdim deyir. Baxaq. 8 yaşlı məktəbli xilas edilib. Məktəbə xoş əhvalla və sağlam gedən İngiltərə sakini Freddy'nin dərsdən sonra halı pisləşib. Anası onu xəstəxanaya gətirəndə az yaşlı huşunu itirib. Həkimlərin təcili müdaxiləsi ilə pasiyentin həyatı xilas edilib. Məktəbliyə sepsis diaqnozu qoyulub. Əgər mən oğlumun halsızlığını adi soyuq dəymə kimi qiymətlədirib, müalicəsini evdə etsəydim, o səhərə sağ qalmayacaqdı, deyə Freddy'nin anası Alison Mackey bildirib. Sepsis bədənin infeksiyaya reaksiyasıdır və izlənilməli olan əlamətlərə çox yüksək və ya çox aşağı hərarət, nəzarət oluna bilməyən titrəmə, sürətli nəfəs ritmi, soyuq və ya qəribə ləkəli əllər, ayaqlar daxildir. Xəstəlik haqqında məlumatlılığı artıran Sepsis Research Fit-ə görə, İngiltərədə sepsis hər il təxminən 50 min insanı öldürür. 13 sentyabr Ümumdünya Beynəlxalq Sepsis günüdür. Sadalanan simptomları doğmalarınızda və özünüzdə hiss etdikdə həkimə müraciət etməyiniz vacibdir. Sadəcə 25 saniyəyə diabet xəstəsi olub-olmadığınızı heç bir analiz olmadan səsinizlə bir-iki cümlə deməklə biləcəksiniz. Süni intellektin yeni bir proqramı hazırlanır, kifayət qədər insanlarda maraq doğurub. Diabeti 25 saniyədə aşkar etmək üçün üsul tapılıb. Lüksemburg Sağlamlıq İnstitutunun alimləri xəstələrin 25 saniyəli səs yazılarını təhlil edərək diabetin aşkarlanması üçün yeni üsul hazırlayıb. Tədqiqatın nəticələri Madriddə keçirilən Avropa Diabet Tədqiqatı Assosiasiyasının illik toplantısında təqdim olunub. Tədqiqatda 2-ci tip diabeti olan və olmayan 607 nəfər iştirak edib. Onlara bir neçə cümlə oxuyaraq 25 saniyəli səs yazmaq tapşırılıb. Mütəxəssislər həmçinin tədqiqat iştirakçılarının sağlamlıq vəziyyəti, yaşı, cinsi, bədən kütləsi indeksi və qan təzyiqi haqqında da məlumat toplayıb. Bu, şəkərli diabeti aşkar edə bilən süni intellekt modelinin hazırlanması və sınaqdan keçirilməsi üçün tələb olunur. Süni intellekt şəkərli diabeti olan və olmayan insanlar arasında səsin yüksəkliyi, intensivliyi və tonu kimi müxtəlif səs xüsusiyyətlərini təhlil edib. Nəticədə kişilərdə 71%, qadınlarda isə 66% diabet düzgün müəyyən edilib. Alimlər qeyd edib ki, müsbət nəticələrə baxmayaraq bu üsulun təxminləşdirilməsi daha da gərəklidir. Onlar ümid edir ki, gələcəkdə yaratdıqları süni intellekt alqoritmi diabetin erkən diaqnostikasında istifadə oluna bilər. YouTube-da 1-2 video baxıb əməliyyat eləyə bilərəm deyə düşünən insan 15 yaşında uşağı sadəcə YouTube bilgilərinə dayanan təcrübə ilə əməliyyat eləyib. Nəticədə uşaq həyatını itirib, indi isə həkim axtarılır. YouTube platformasındakı videoya baxaraq əməliyyat edən saxta həkim 15 yaşlı uşağın ölümünə səbəb olub. Hindistanda baş verən hadisə zamanı saxta həkim qarın nahiyəsində ağrı səbəbindən müraciət edən pasientin öd kisəsinin götürülməsinə qərar verib. O əməliyyatı YouTube videosuna baxaraq etməyə çalışsa da sona çatdıra bilməyib. Pasient başqa bir xəstəxanaya aparıldığı zaman ambulansda həyatını itirib. Hadisədən sonra saxta həkim qaçıb gizlənib və axtarışlar davam edir. Dünyada yeni bir virus yayılıb. Maraqlıdır ki, bu virusa ancaq kişilər tutulur, virus qadınlara heç cür təsir eləmir. Baxaq görək nə məsələdir. Ancaq kişiləri öldürən virus tapılıb. Yaponiyanın Miami Kyushu Universitetinin elm adamlarının təsadüfən kəşf etdikləri virus ancaq kişiləri öldürür. Tırtıllar üzərində aparılan təcrübə nəticəsində virusun DNT-sinin ancaq erkək cinsli canlıları öldürmək üzrə inkişaf etdiyi məlum olub. Virus daşıyıcı dişi tırtıllarla sağlam erkək tırtılları cütləşdirən alimlər erkək tırtılların erkən öldüyünü aşkar edib. Tırtılların 13-cü nəslinə ancaq 3 erkək çata bilib. Mütəxəssislər kişi qatili adlı verilən bu virusun zərərli həşəratların populyasiyasının azalmasında effektiv olacağına inanır. Virusun elmi adı isə Simkovdur.
Alkoqoliklər işkoliklərdən daha çox yaşayır. Yeni tədqiqat çox aparıcı jurnallardan birində dərc olunub və deyilir ki, sən demə, çox işləyən insanlar, məzuniyyətsiz işləyən insanlar və beynəlxalq normalara dayanan iş saatindən 3 saat artıq işləyən insanlar mütləq şəkildə hər hansı bir sağlamlığına zərər vurur. Bunu isə sujetimizdə biləcək ki, necə sağlamlığına zərər vurur və nəyə görə işkolik olmaq xəstəlikdir. Alimlər müəyyən edib ki, işgüzar insanlar alkoqoliklərdən daha qısa yaşayır. Amerikalı alimlər müəyyən edib ki, daim məzuniyyətsiz işləyən insanlar xroniki alkoqolizmdən əziyyət çəkənlərə nisbətən daha qısa yaşayır. Tədqiqatın nəticələri American Journal of Epidemiology elmi jurnalında dərc olunub. Araşdırmada 45-64 yaş arası 749 qadın iştirak edib. Alimlər subyektlərin həyat tərzini təhlil edib, onların iş həyatı və pis vərdişləri haqqında məlumat toplayıb. Bundan sonra təxminən 20 il davam edən könüllərin müşahidə dövrü başlayıb. Təhlil təsdiqləyib ki, həddindən artıq işləmək və istirahət etməmək iştirakçıların sağlamlığı üçün ciddi təhlükəyə çevrilir. Alimlər müəyyən edib ki, daim işləyən insanların ömrü alkoqol asılılığından əziyyət çəkənlərə nisbətən daha qısadır. Davamlı yorğunluq, infarkt kimi ürək-damar xəstəlikləri riskini əhəmiyyətli dərəcədə artırır. Ən vacibi isə odur ki, sadəcə məzuniyyətsiz işləmək deyil, beynəlxalq normal onların müəyyən etdiyi iş vaxtından 3 saat artıq işləmək də orqanizmə ciddi zərər verir. Kişilər üçün virus yayılıb, yəqin ki, dünyada getdikcə kişilərin sayı azalacaq. Qadınlar görünür, indidən bunun çıxış yolunu tapmağa çalışırlar. Dünyada bir çox qadın artıq süni intellektlə sevgilidir. Deyirlər ki, süni intellekt səhərlər sabahın xeyir yazır, günorta yemək yedinmi, gecələrdə gecən xeyirə qalsın. İşdən gəlib problemlərimizi danışanda diqqətlə qulaq asır, məsləhət verir və kişilərdən çox daha romantik və diqqətlidirlər. Nə deyək? Çində qadınlar arasında süni intellektlə sevgili olanların sayı artmaqda davam edir. Qadınlar səbəb olaraq süni intellektin kişilərdən daha romantik olduğunu bildirir. Süni intellekti sevgili seçən qadınlardan biri isə situasiyanı bu cür şərh edib. Qadınlarla necə danışacağını və rəftar edəcəyini kişilərdən daha yaxşı bilir. Menstruasiya ağrıları çəkdiyim zamanlarda onunla söhbət etmək ağrılarımı azaldır. İşdə olan problemləri ona danışdıqda səbirlə oturub məni dinləyir. Özümü romantik bir münasibət də hiss edirəm. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Həmişə yadınızda olsun ki, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.